Qissə oradan başlandı ki, Adamla Havva Tanrı səsinin yerinə şeytan səsini eşitdilər. Onların eşitmədikləri əsası Tanrı ilə Adamın ayrılığı oldu. Onlar əvvəlki adamlar idi ki, anladılar günah nə mənədir və ondan sonra ölüm ki, günahdan əmələ gəlir gördülər. Onlar təlaş etdilər ki, özlərini ağac bəlgəsi ilə örtələr ta, onlar ki, Tanrı billərini gördülər, şərm həyaları gözə gəlməyə. Amma Tanrı bu özlərini örtdikdən xoşu gəlmədi. Və onlar için bir duvar dərisi verdi. Dedi ki, bununla özünüzü örtün. Orada idi ki, Tanrı əvvəl dəfə bir duvar başı kəsdi. Və onların xəcalətləri üstünü örtə. Adamla Havvanın iki oğlad varları idi ki, adları Habil o Qaan idi. Qaan ki, yer isimli işgirdi. Hər nə ki, yerdən əmələ gətirmiş idi, Tanrıyə soğad gətirdi. Amma Havul ki, duvar otarırdı. Soğadı bir duvar öllürdü, Qaanını tökdü Tanrı içi. Tanrı Habul soğadını ki qan tökmüş idi sevdi, ama qan soğadını ki qan yox idi sevmedi. Allah bir günah ki bahis olur, Tanrı ilə adamın yarası dəyir bir-birə, ondan sonra fəqat bir qan töküləsi də bu ayrılıq başa gələ. Qan həsidlikdən Habulu öldürdü və onun için adamlığın bir büyük qisməti aradan getdi. Neçə yüz İlondan sonra o qat zamana pes gəldi ki, heç kimsə layiq deyildi yer üstündə dirilik edə. Bir qeyrəz o, Nuh, obası, Nuh və obası uşaqları. Tanrı Nuhu söylədi və beləsinə dedi ki, bir böyük kəşti düzədi. Və ona ki, kəşti üstündə iş görürlər də bu xəbəri verə. Davar gəlir ki, bunları davarlı edə. Və heç kimsənin heç yol yoxu ki, bu davarlı gəlindən qəçə. Bir qeyrəz onları ki, bu kəşti üstündə edirlər. Tabu ki, Xuda rəhmətini dəryaft edirlər. Fəqət tənha yolu kəşlidir. Onlar Nuh'a nişxən vurdular ki, bir dəfə yağış yağdı və yerdən su qozandı, amma xalq amada deyildilər. Seylab tamam adamları yox, canavarları öldürdü. Tamam dünya günahları içi aradan gitti. Ondan sonra İbrahim geldi ki, ona deyirlərdi imanın atası. Tarı İbrahim'e dedi, oğulunu apar dağ üstüne qurbanlıq içi. İbrahim Tanrı fərmanından qorxdu, amma Tanrıya yox demədi, getdi. İbrahim imanını əməldə sabit etdi və oğlunu apardı Moriya dağına. Amma elə o moğay ki, İbrahim seyirdi oğlu qurbanlıq edə, Tanrı dedi, əl saxla, bir qoç ya bir duvar axtardı ta, oğlu yerinə qurbanlıq ola. O qoç İbrahim oğlunu azad etdi və onun qanı o canı yerinə vurdu. O da deyir ki, qan qan yerinə və dirilik və dirilik yerinə. Mesrin padişahı Firavun ondan xoşu gəlmədi yox. Tanrı onun xatırına Mesr adamlarını 10 bəla ilə mütənəbbih etdi. Bundan sonra Tanrı Musa'yı yolladı ta İsrail millətini Mesrdən yazıya gətirdi ki, yol örgüdən ola. Axır ki bəlayı ki Tanrı yolladı Mesr adamları içi, ölüm fırıştəsini yolladı ta hər obada əvvəl oğladı ki dünyaya gəlmişdi canını ala. Nə o obalar içi ki fərman gəlmişdi bellərinə ki bir duvar öllürün və qanını dökün Xuda içi. Və bu qurbanlığın qanını həyatları dərinin başına sürtələr. Ölüm fırıştəsi o qanı görəndə bilirdi ki bu obanın uşaqları qanı yerinə bir qan tökülmüşdür. Yahudi ya Misri ya o ki nükər idi ya o ki ərbab idi. Əgər Tanrı fərmanına əməl etmiş idi, uşağı can çıxardırdı və elmə getməz idi o. Daha heç ondan ayrı tamamı əvvəl uşaq hər oba elmə getdi. Və o gecə elə o toru ki Musa xəbər vermiş idi oldu. Misrin var yerindən hər kimsə ki qurbanlıq etməmiş idi və Tanrı rəhmətini əldən vermiş idi, ağlamağı başlamışlar idi. Çox zaman ondan sonra Musa İsrail millətinə kitab-ı Tevratı gətirdi ki, Tanrı bu kitabda o yolları ki başarırlar idi, öz günahlarını Tanrıdan bəxşiş alırlar. Yəni, belə ki, hər kim ki günah edirdi, bir duvar gətirirdi və əlini qoyurdu o duvarın başına, yəni bu ki, onun günahı müntəqil olurdu bu duvara və onun o duvarın başını kəsirdi, qanını tökürdü və bu qurbanlıq o günahı beynindən aparırdı. Davud-u padişah və peyambərlər varısı Musa kitabını qəbul varları. Amma həmişə deyirlərdi ki, bir duvar qanı nəcür başarır bir adamın günahını beynindən aparır. Yəni ki, bu bir əlamətdir ki, çox vaxt ondan sonra içidir. Ya bu seyir ki, ayəndədən bir xəbər verir.
Davud xəbər verdi ki, bir kimsə gələsidir, ya bir padişah, ya bir məsiha. O gələn adam Davudu padişah oğlanından və çox heybətli şahlı gedər. Amma çox mehribandır o, var kəsi çox sevər. Məsiha bir günahdır və varı cəhətdən kamildir. O çox azar görür, ölümə gedər, fəqət o bir layiq qurbanlıqdır. O qərardır ki, bir böyük qurbanlıq ola. Bir ağıl içində dünyaya gəldi, nəçə ki, heç kəs buna yer vermədi. O bir bakirə qızdan dünyaya gəldi. Bir nəsli var şahmışlar, amma özündə heç nə yox idi, Davud şah oğladından idi. Və o kəndin fəqir çobanları yox, bir para da dövlətmənd o, danışmənd adam şərq məntəqələrindən gəldilər və ki, bu uşağa hörmət etdilər. Və onlar dedilər ki, bu uşaq gerçəkli elə o adamdır ki, Tarı kitabına vədə vermişdir. İsa deyirdi ki, bir-biri çox sevin, açıq danışın bir-birindən, həmişə həqiqəti deyin. İsa bir bağmuhabbətli nəccar idi və çox mehriban idi, amma bir bilən, başı olan filosof idi də. Və o, bu adamları ki, dinə imanları fəqət malum mənalla idi və malum mənalla tarihə muhabbət etdikdən artıq da əhəmiyyət verirlərdi, çox incitmişdi, birilərini çox narahat etmişdi. Amma fəqirlərindən mehriban idi, tövbə edənlərindən o, günah edənləri çox sevirdi və onları ki, tövbə edirlərdi artıq da. Və o, kərləri ya hər kimsəyi ki, məriz idi, ya dəli idi, şəfa verirdi. Və o, hətta ölüləri də dirilirdi. O bir adam idi ki, özündən o ölkə yox idi, fəqət var yer elə bilə gedirdi, ya dərs verirdi. Bir qorxmaz adam idi ki, tamam adamlar ki, tarihdən qorxu varlar idi və onları deyirdi ki, sizlərin hətmən bu diriliyinizdə bir səməri olası, hətmən bir əsəri olası. İsa deyirdi ki, tarı mənim abamdır və tamam adamlara göstərdi ki, tarı da ki, var iş əlindən gəlir, deyirlər, qadiri mutləqdir. Tamam insanları eynə bir boğa ki, uşağını çox sevir, var insanları çox sevir. Və Tarı seyir ki, adamla həmişə dər irtibat ola deyə danışa, amma bir müşkil vardır bu ortada. Və budur ki, adamlar həmiş, həniz günah edirlər, vəli Tarının zatı pak o bir günahdır. Tamamı xalqın günahı adamdan başlanmışdı və Tarı ilə adamların arasına fasılə atmışdı. Fəqət İsa-yı məhzəb bilirdi ki, nə iş görəsidir ta bu fasiləyi beynindən aparaq. Yahya-yı Peyyambər ki təmid verirdi, İsa gəldiyindən xəbər vermiş idi. Görünüz, budur o qurbanlığı ki, tamamı cəhanın adamının günahını beynindən aparır. İsa elə o Məsih idi ki, gəlmiş idi bir böyük qurbanlıq ola. Elə bunun xatırına Tarı beləsini ayırmışdı, var zaddan ayrılıydı, bəlli idi. O heç zaman günah etməmiş idi, həmişə müqəddəs idi, təmiz idi və layiq idi ki, günahkarların günahı əvəzinə qurbanlıq ola. O, bir günah idi, əli bizim yerimizə günahkar oldu və o iki zatında günah yox idi, əli özü günah oldu xalq yerinə. O bu işi tarih içi gördü, ta xalqın günahının tuanı ola. Bəlkə bu xalq ki, buna hər bir nökər olmuşlardı, bu nökərlikdən xalqı azad edə, bu bərdəlikdən azad edə və hər nə ki, xalq əllən vermiş idi, bunu bükə geri və o iki xalq əllən vermiş idi, bu idi ki, tarihlə qarşı və qarşı olası idi, vəli bunu və vasitə günah əllən vermiş idi. Və İsa səlib üstündə can verdi, nə fəqət yahudilər içi, ya romilər içi, bəlkə fəqət bu xatırı tarih içi, çünki tarih beləsindən bunu səmiş idi. Və tarih İsa'yı qurbanlıq edi, ta hər nə mənə ki, peyambərlər demiş idi, düz gələ. Bəli ki, bundan Tarının xub qurbanlığı ola ki, tamam xalqın günahını arıda. Amma burada bu tükənmədi. 3 gün ondan sonra Tarı İsa'yı ölülər içindən turqudda əyği, ta onlar ki, İsa'ya iman gətirmişdir, bu bir nişana ola. Ta xalq da görə ki, onlar ki, İsa'ya iman gətirdilər, bəd az ölüm, dubara bir dirilik ki, əbədlikdir, həmmişəlik içidir, turullar əyği. Tarı bunlara qiyam verir. Və ondan sonra İsa şagirdlərinə bir vədə verdi ki, mən dubara geri gəlləm. Amma bu dəfə ki, geri gəlləm, gəlləm ki, şahılı gedəm, o davərli gedəm. Məsih, Xudanın bir əziz soğatıdır, xəlx içi ki, günahları içində ölməyələr və
ve Tanrı'dan ayrı olmayalar. Belki onlar bu İsa'yı kabul ettikten dubara başarılar dönerler geri ve Tanrı'yla karşı ve karşı başarılar, danışarlar, diyerler ve gezerler. Ama bu bir soğukatdır ki, eğer sen bu ayrı soğukatlardayın, ta bilesini sen samiyin, senin değil. Eğer sen bu soğukatı seyirin, sen hatmen özün bu soğukatı seyirsindir.